Sizə hələ ki yarmarkada tapdığım ən ucuz stendi təqdim edirəm. Burada qiymətlər 80 qəpikdən başlayır. Təbii ki, kərə yağında qızarmış krevetkadan danışmıram. Bax, bu pampuşkalar var ki, kartofdan ibarətdir. Bunların qiyməti 80 qəpikdir. Bu çebureklərin qiyməti isə 1 manatdır. Çeburekləri çox ləzzətli idi. Həm ətisi, həm də pendirisi var idi. Özlərinin hazırladığı bir dənə orada tomatlı sous var. Yadınızdadır, metronun qabağında piraşki verirdilər. Eyni həmin sousdur da. Mütləq şəkildə o sousdan götürün. Krevetkası da çox qəşəng idi. Yəni o lavaşa bükəsən, lavaşdan başqa heç nəyin dadı gəlmir, söhbəti yoxdur da. Sarımsaqlı kərə yağında qızarmış təmiz krevetka. Qiymət də ki 6-ya 7 manat idi. İndi baxıram ki, stendin adını çəkməmişəm, amma ki, o yolka tərəfdən girəndə solda 16 ya 18-ci stend olmalıdır. 1 manat çeburek yalnız bir stenddə var. Klientvenləri həm spirtli, həm də ki spirtsizi var. Yəni maşınla gəlmişsə spirtsizini də içə bilərsiniz.